Acil, gedirik fitnesa. Çıxam fitnesə gedir. Məşq edib fit olacaq. Fit olacaq, şimdi ona hər qıraqdan baxanlar fit çalsın, deyin ki, bu qızın nə qəşə figurası var. Bu ki, mən də gəlim səndən. Olar Toto. Ya fitnes, ya mən. Nə oldu, hə? Bətirin acora gəlmirdin, hə? Maya papaq çıxar, tanrılar. Bu ceymi çox axtarmışsınız, harada almışsınız? Sizcə, Bruce'lu deyər yoxsa bandan? Salada çox. Neyinirsən? İstəmirsən qanqara sığ olsun, onda başımı sal aşağı işimi gör.